Qırplağın meşəsi 6-12-2023. Üzü dəlikliyə tərəf gedirik. Vatindən o yüzə Əhmətli tərəfdir. Yuxarı Mirik kariyerlidir. Aşağı tərəf qalasadır. Aşağıda Ələkbələrin talası. Yenə bir kəndin ərazisidir. Ələkbələrin talasından da aşağı Ballıcadır. Çumadır, Ballıcadır. Oralar da Bozda ərazisidir. Ey Yelmar dayı, gəlib nəfəsi kəsilib. Kamallarını təmiz çıraqlını bulut bastı. Yağış yağacaq. Duman, ne duman? Qalaq buralarda, hə, duman bastı. Yuxarı. Zirşdi qayıya tərəf. Meşəlikdir. Aşağıda Qaraqayanın selafı var. Orada yaxşı baldırğan olur. Baldırğanı gedib dəliklidən yığacağıq. Yol üstü bir 3-4-dən yığmışam. Baldırğan nəsil vaxtıdır. Uzaq deyə yığıb aparmaq olmur. Baldırğan çoxdur.